İki video olacaq da bugün üçün. Bu elə bu tapşırıqların içindən bunu seçdim. Maraqlı, çox yaxşı maraqlı tapşırıqdır. Qrup 2-də iki folderin içindədir. Water billing, yəni ki su pulu, su borcu. Elə bir Azərsu üçün bir proqram yazırıq. Bu su pulu nə edəcək? Bizim proqram və proqramın necə işləməsinin şəkli də burdadır. Onu belə ayrıca baxaq. Biraz böyüdüm bunu. Və bizim proqram işləyən kimi deyəcək ki, customer kodunuzu, yəni müştəri kodunuzu daxil edin. Müştəri kodumuz deyəndə 3 növ müştərimiz olacaq. Əhali, qeyri-əhali və sənayi. Əhali, müəssisə və sənayi. Müəssisə ilə sənayi biraz bilmirəm nə dərəcədə şeydir, fərqlənir bir-birindən. Bəli, əhali üçün fərqli tariflə hesablanacaq borc, qeyri-əhali üçün fərqli, sənayi üçün tamamilə. Necə? Müəssisələr üçün fərqli, sənayi üçün tamam fərqli bir tariflə hesablayacaq. Sonra birinci öz tipini müştəri daxil edəndən sonra şoçkində, yəni sayğacındakı ilkin göstəricini, sonra da son göstəricini daxil edəcək. Və bundan sonra bizim proqram o adamın borcunu hesablayıb, deməli ki, sizin borcunuz bu qədərdir. Amma burada biraz ilkin səslənsə də, yəni sadə səslənsə də, burada maraqlı bir nüans var. Biz elə kod yazmalıyıq ki, şoçkin göstəricisi var, göstəricisinin limiti var. Ən maksimum limit 9 milyard, daha doğrusu 9 milyondur da bu. 99 mi? Burada neçədən sıfır var? Yo, 999 milyon. Hə, 999 milyon. Ondan o tərəfə artıq elə bir şoçuk sıfırlanır. Sıfıra düşür. Yəni biz bu halı da nəzərə almalıyıq. Ola bilər ki, müştərinin ilkin göstəricisi 999 milyon, nə bilim neçə, 997 olub. Son göstəricisi o 7 gəlib 9 olandan sonra şoçuk sıfırlanıb, son göstəricisi olub 5. Biz düzgün hesablamalıyıq. Səhv hesablasaq adamın borcu 40 min, 50 min dollar pul çıxacaq. Amma düzgün hesablamalıyıq, ona görə müştəriyə biz borcunu göstərməliyik. İndi şərtlərimizlə tanış olaq. Əhali R simvolundan daxil olunacaq. Tarif belədir. Əgər adi insandırsa, əhalidirsə, 5 dollar ödüyür bərbaşdan, hər ay 5 dollarını verir. Bir də əlavə olaraq hər qallon üçün 0,005 sent pul ödüyür. İşlətdiyi hər qallon üçün. Commercial yəni müəssisələr isə nə edir? 4 milyon qallona qədər bir dəfəlik 1000 dollar ödəniş eləyir. Yəni 4 milyon bir qallon belə işləsə 1000 dollarını verir bu adam. Yəni müəssisə verməlidir 1000 dollar. 4 milyon qallona qədər o 1000 dolların içində gedir. 4 milyon qallonu keçdisə, artıq o artıq 4 milyondan artıq işlətdiyi hər qallon üçün bu qədər sent pul verir. Sənaye isə eyni müəssisə kimi 4 milyon qallona qədər 1000 dollar pul ödəyir. Bir qallon belə işlətsə 1000 dollarını verməlidir. 4 milyondan 10 milyona qədər işlətdisə, 10 milyon aralığında işlətdisə, yəni ki 4 milyon bir qallon verdisə artıq ikinci minliyi çıxardıb verməlidir. 2000 dollar verəcək. 2000 dollar da, yəni 10 milyon qallona qədər işlədə bilər. Artıq 10 milyonu keçsə onun işlətdiyi su, onda 2000 dollarını verir və 10 milyondan artıq nə qədər qallon su işlədibsə, hər qallona görə əlavədə bu qədər pul verir. Şərtimiz budur.
sayğacın maksimum göstəricisi bu qədərdir. Ona görə də diqqətli olmaq lazımdır. Ola bilər ki, adamın sayğacı gəlib sonlardadır, artıq sıfırlanmaya yaxındır. Biz götürüb başlanğıc dəyərlə son dəyəri çıxıb ona artıq borc yazmayaq. Başlayaq yazmağa proqramımıza. Mən artıq proqramı burada Jupyter Notebook'da yazmayacağım. Burada da yaza bilərəm, amma əsl proqram kimi başlayaq yazmağa. Ona görə istəsəm Notepad'də də yaza bilərəm də bilirik ki. Amma rahat olsun deyə Visual Studio Code işlədəcəm. Folder yaradım. Kod. Visual Studio kodumu açıram. Visual Studio kod nə üçün idi? Editordu da. Notepad'dan fərqi odur ki, mənə proqramlaşdırmada xeyli köməklikler eləyir. Podskaskalar verir, rəngləndirmələr eləyir və s. Amma nəticə olaraq yenə də bloknot nə iş görsə, bu da onu eləyir. Faylın içində yazı yazır. Fayl yaradırıq bir dənə. Adını qoyaq azersu.py. Bilirik də Python skriptlər, Python proqramlar sonluğu pay ilə bitməlidir. Necə? Genişlənməsi bəli, nöqtə py olmalıdır. Bu bilinir ki Python faylıdır. Aha, başlayaq artıq kodumuzu yazmağa. Bunu tez yazıb qurtarsaq, mən eyni şeyi JavaScript-lə də yazaram. Hətta elə eləyərəm ki, browserdə daha belə grafik user interface daha belə maraqlı görsənər. İstəsəz onu da eləyəcəm. Vaxt alsa. Aha. Deməli, biz istifadəçidən birinci nə eləməliydik? Soruşmalıydıq ki, sən hansı kateqoriyaya aidsən? İstifadəçidən nə isə soruşmaq üçün yadınızdadırsa input deyilən bir funksiya var. Bunun vasitəsilə biz istifadəçidən terminalda nəsə yazmağını istəyirik. O istəməmişdən qabaqda ona bir mesaj çıxartmaq istəyiriksə, onu da inputun içərisinə yazırıq. Kimsə nəsə yazıb. Tapşırıqları telefonda edib göndərmək olur. Telefonda tapşırıq eləyə bilməzsiniz, çətin olar sizə. Var belə Python kodlar yazmaq üçün şeylər var, amma çox çətindir. Yəni, mən telefonda məsləhət görmürəm nəsə yazmaq. Yazmaq olar əlbəttə ki. Interpretator yoxdur. Ya, telefonda interpretator yoxdur default olaraq, amma Play Market'dən elə xüsusi yazıb qoyublar ora maraqlı süni interpretatorlar. Götürüb öz Python kodlarınızı orada yaza bilirsiniz. Amma telefonda çox əziyyət olur. Telefonda niyə yazırsınız ki, kompüter varsa? Tak, mən bir şey düşünürüm başlamamış. Məsələn, tutaq ki, belə bir proqram yazmaq istəyirik və ya daxil eləmək istəyirik. Biz bunun JavaScript-də və ya Python-da olduğunu haradan təyin edirik? Yəni, necə bilirik ki, hansında işləyək? Məlim, source mənbə kodlarına baxan, onsuz da interpretasiya olunan dildir də bu. Yəni ki, mənbə kodları əlimizdə olmalıdır ki, biz onu icra edə bilək. Mənbə koduna baxan kimi biz bilirik. Bu sonluğu pay olmaq məcburiyyətində deyil. Əslində bu sonluğu silib yenə mən bunun içərisində yazılan kodları icra eləyə bilərəm. Amma sonluğa da baxıb bilə bilərik ki, nöqtə pay aha içində demək ki, pay kodları var. Bu dediyim kimi də ona görə birinci onu vurguladım ki, pay sonluq məcburi deyil. Sonluq olmasa belə, yəni içərisində açıb baxa bilirik ki, bu Python-da yoxsa nədir? Çox sağ olun. Sağ olun. Aha, birinci ilk eləyəcəyim şey, müştəridən soruşacağım ilk şey. Müştəri kodunuzu daxil edin. O nəsə ora yazacaq və gəlib o həmən o yazdığı şey string kimi kateqoriya dəyişəninə mənimsənəcək də, düzdürmü? Print kateqoriya. Baxaq görək. Kodumuzu necə indi icra eləyək? Bax, mən həmən o azersu.py
faylını yaratmışam test papkasının içinde. Test papkasının içerisinde Python 3 interpretatorunu çağırıram ve ona AzerSupy faylını göstereyim ki, git bunun içinde yazdığım kodları icra elə. Fikir verirsiniz, menden soruşur. Müştəri kodunuzu daxil edin. Yazıram R. Enter'a basıram. Print oldu R. Bir de təzdən run edirəm. Müştəri kodunuzu daxil edin. C, yəni commercial. Geri əhali, müəssisə. Ctrl F5, Visual Studio kodun düzdür. Mən burada mənim üçün narahat da çıxı. Yəni burada run eləmək necə deyim mən? Mənim üçün bunun Visual Studio kodun aşağısında run eləmək daha çətindir. Nəinki yuxarıda sağda play də var, bilirəm. Yəni mən Visual Studio kodun o buradan istifadə eləmirəm də. Eyni şeydir əslində. Bu buradan nə eləyiriksə orada da həmin işi görür, amma eləmirəm mən. Bura sizi xətrəsizsin eləyə bilərəm, ya problem yoxdur. Kontrol düyməsi var Mac-da, amma həmin klaviş kombinasiyası deyil də sizdəki kimi. Hə, onu deyirəm, yəni Windows-da nəsə fərqlidir, yanaşı işlətmişəm həm Mac, həm də Windows. Eyni şortkatlar yoxdur. Nəyə görə vaxt ikisi olurdu, mən ona görə dedim ki... Düzdə, olar, yaxşı, burada işlədək, problem yoxdur. R yazıram, fikir versiniz, bu R gəldi, kateqoriya mənimsəndi və burada da print elədik, R çıxdı. Aha, bizim əsas məqsəd oydu ki, əmin olaq ki, kateqoriya həqiqətən yazdığımız düşür. Sonra nə eləməliyik? Müştəridən sayğacının ilkin göstəricisini daxil eləməsini istəməliyik. Sayğac başlanğıc, yəni başlanğıc dəyərini istəyirik. Sayğacın başlanğıc dəyərini daxil edin. Hətta probel qoyaq ki, burada şey olsun da, biraz məsafəli olsun. Bir də sayğacın sayğac son. Son dəyərini daxil eləməsini istəyirik. Sayğacın son dəyərini daxil edin. Proqramımızı təzdən run eləyək. Aha, müştəri kodunuzu daxil eləyin. Bunu daxil eləyib enterə basan kimi sayğacın başlanğıc dəyərini istəyir. Başlanğıc dəyəri olsun nəsə. Son dəyəri olsun nəsə. Və son. Üç dənə şeyi rahat götürə bildik. Hə, dostlar, indi gəlirik yoxlamalarımıza. Yoxlamalarımıza gələk. Kateqoriyanı biz soruşuruq, düzdür mü? Amma bizə lazımdır ki, bizə 3 kateqoriya lazımdır da. R, C, bir də I. Yəni ki, R, residence, əhali deməkdir. C, commercial, yəni müəssisə. İ, industry, sənayi. Bu üç kateqoriyadan fərqli bir şey yazılsa, misal üçün, mən götürüb bura belə bir şey yazsam, mən müştərimə deməliyəm ki, qardaş, sən səhv daxil eləmirsən, nə eləyirsən sən, düz eləmirsən. Hətta boş da, boş buraxıb, elə premo enterə də basa bilər. Ona görə mən müştərimə deyirəm ki, while. Bax, eyni şeyi dəfələrlə mən müştəridən necə soruşum? Yenə loopla. Bəli, loopla. Input elə bir əmirdir ki, sən ora nəsə yazıb enterə basmasan, ümumiyyətcə enterə basmasan, sanki dondurur da proqramımızı. Loop ona görə gəlib inputu görəndə, loopun içində input yazanda, loop gəlib orada dirənib dayanacaq. Növbəti addıma keçməyəcək. Ta ki, müştəri enterə basana qədər. Enterə bastı, artıq ondan sonra getdi, bir də başa qayıdı. Bu imkandan istifadə edib, mən müştəridən dəfələrlə nə isə soruşa bilərəm. Misal üçün, while true,
Eyni şeyi gəlin dəfələrlə soruşaq. Böyle. Bunları da müvəqqəti olaraq kommentariya alıram. Baran eləyirəm. Buranı təmizləyim birinci. Ram eləyim. Və müştəri kodunu daxil edin. Daxil elədim. Bir də soruşur. Müştəri kodunu daxil edin. Bitirəsiz. Amma enter basmayana qədər məndən heç nə soruşmur da. Gözləyir. Sonsuz sayda soruşa soruşa duracaq. Səbəb də odur ki, while hər dəfə eyni şeyi bir də soruşur. Bir də soruşur. Mən daxil edəcə kateqoriya bir də mənimsədir. Aydındır. Yəni, while-ın bu imkanından biz istifadə eləyə bilərik. Amma belə mənasız şəkildə yox. Mənalı şəkildə. Nə vaxt mən təzdən kateqoriyanı soruşacağım istifadəçidən? Nə vaxt ki, o 3 dənə lazım olan mənə kateqoriyadan fərqli bir şey daxil eləsə? Onu necə yoxlaya bilərəm? Kateqoriya. İkinci dəfə nə vaxt soruşmalıyam məntiq olaraq? Nə vaxt ki, müştəri boş qalanda da daha qısa desək, 3 variantdan fərqli bir şey olsa, o boşluq da ola bilər, başqa bir yazı da ola bilər, nəsə fərqli bir şey daxil eləsə də, boşluq da daxil. Yəni, əsas odur ki, yoxluyuram kateqoriya dəyişəninə, müştərinin yazdığı dəyər R, C və I. Bunlardan fərqli bir şeydirsə, yəni bunun içindəki dəyər bunlardan biri deyilsə, hətta elə bir dənə string kimi də yaza bilərdim ya bunu dostlar. R, I, N. R, C, I. Bu üç dənədən biri deyilsə, ya da gəlin list kimi yazar. Bu üç dənədən biri deyilsə, onda bir də soruş. Kateqoriya kodunuzu daxil edin. Hətta müştəri kodunuzu daxil edin. Hətta əlavə mesaj da yazıram. Müştəri kodunuz səhvdir. Yenidən daxil edin. Amma nə vaxt ki, kateqoriyaya artıq doğru simvol daxil eləsəm, onda bu bərabərlik false olacaq. Yəni, bu yoxlama false qayıdacaq və while artıq işini dayandıracaq. Gəlin, yoxlayaq onu. Run eləyirəm. Müştəri kodunuzu daxil eləyin. Səhv bir şey daxil eləyirəm. T. Amma ondan sonra sayğacı filan da soruşacaq. Gəlin, sayğacı da daxil eləyək. Elədik. Bax, indi fikir verin. Gəlirik bura. Enterə basıram. Fikir verdiniz, while-ın içinə girdik. Niyə? Çünki kateqoriyada T var idi. T də bunlardan biri deyil deyə true qaytardı. Not in bizə true qaytarır. While-ın içinə girdi və təzdən soruşur. Deyir, müştəri kodunuz səhvdir. Yenidən daxil edin. Daxil edirəm. Yenə qəsdən səhv daxil edirəm. While. Nəsə aidiyyat olmayan bir şey. While məni qoymur getməyə. Boş bıraxıram. Yenə qoymur. Amma bir dənə misal üçün R-i basım. R-i basıb enterə vurum. Hop, vəsiyo. Qəbul elədi və while işini dayandırdı. Dolayısıyla proqramımız da dayandı. Aydındır. Həm də maraqlıdır. Yəni, aydındırsa həm də maraqlıdır deməli. Eyni ilə sayğacın dəyərlərini də yoxlaya bilərəm. Bəlkə adam tutub rəqəm əvəzinə başqa bir şey yazıb. Input bizə həmişə string qaytaracaq. Həmişə string qaytarır. Ona görə biz müştəriyə güvənə bilmərik də. Müştəri götürüb ağlına gələni də yaza bilər. Mən ona görə yoxlayıram. While sayğac, başlanğıc string metodlarını keçəndə biz title, capitalize filan, lower, upper bunları keçmişdik. Is numeric deməmişdim sizə. Is numeric nə iş görür? String metodu. Qaydaq Jupyter-ə tez burada göstərim. Sonra proqramımıza qayıdaq. Məcbur edir ki, rəqəmlə daxil eləmək olsun. Yox. Is numeric. Stringin içərisində hərfə çevrilə bilən is numeric yox. Is number. Is numeric. Belə olmalı.
O false qaytardı. Niyə? Çünki stringimdə rəqəmə aid heç nə yoxdur. Daha doğrusu stringimi, bu stringi mən tutub integerə çevirmək istəsəm, error alacağım. Deyəcək ki, sənə stringin elə bir stringdir ki, integerə çevrilə bilməz. Amma mənim stringim rəqəmə bənzər simvollardan ibarət olsaydı, rahat çevriləcəkdi. Is numerikdə o errorun qarşısını almaq üçündür də. Əvvəlcədən yoxluyuram ki, mənim stringimin içərisində integerə çevrilə bilən simvollardır mı ancaq? Yoxsa qarışıqdır. Qarışıqdırsa false qaytarır. Yox, həqiqətən integerə çevrilə biləndirsə, onda true qaytarır. Yəni, sayğacın dəyəri belə bir şeylər yazılsa, onda true qaytacaq. Yox, müştəri götürüb ağlına gələn bir şey yazsa, onda false qaytaracaq. Bu özəllikdən istifadə eləyib, mən yoxlamamı ilə while-la təkrar-təkrar soruşa bilərəm. While sayğac başlanğıc is numeric. Daha doğrusu is numeric desə bizə lazımdır, yəni səhv deyil, onda while-a girməyə ehtiyac yoxdur. Is numeric deyilsə, is not numeric əslində deməli idik, amma elə bir metod olmadığına görə not-ı qabağa yazırıq. Yəni ki, is numeric false qaytarsa while təkrarən soruşsun. Ona görə deyirəm. Ona görə belə eləyirəm. While not is sayğac başlanğıc is numeric, onda mən deyirəm sayğac başlanğıc təzdən input soruşuram. Deyirəm ki sayğacın başlanğıc dəyərini doğru daxil edin. Adam doğru daxil eləməyənə qədər soruşa-soruşa duracağam. Hətta sayğacın dəyəri 999 milyon olmalıdır da. Bu da neçə dənə simvol eləyir? 9 dənə simvol eləyir. 3. 9 dənə simvol eləyir. Əgər uzunluq belə səhvdirsə, lap iz numerik olsa belə uzunluğu səhv yazıbdır sayğacın dəyərinin. Onda mən deyirəm ki, get sayğacın, yəni yenə də onu səhv qəbul eləyirəm. Sayğac başlanğıc len sayğac başlanğıc bərabər deyilsə elementlərin uzunluğu onu belə səhv sayıram. Hər iki halda mən while-a girib deyəcəm ki, qardaş, sən səhv yazmışsan sayğacı. Eyni şey sayğacın son dəyərinə də aiddir. Demə olar ki, yoxlamalarımın hamısını elədim. Gəlin, indi run eləyək bunu. Kodunu təmizləyim. Aha, müştəri kodunuzu daxil eləyin. Qəsdən səhv daxil eləyəcəm. Sayğacın dəyərini də qəsdən səhv daxil eləyəcəm. Əslində, bax, indi is numeric true qaytaracaq, amma uzunluq səhv olacaq. 9 simvol daxil eləməmişəm də. Bu birisində laq. Həm is numeric false qaytaracaq, həm şey. Aha. Üçünü də səhv daxil elədiyimə görə mən birinci while, yəni bu dövrəyə girdi. Deyir ki, müştəri kodunuz səhvdir, yenidən daxil edin. Deyirəm, yaxşı. Allah xatirinə, air, residence, əhaliyəm. Keçdiyində deyir ki, ikinci while-a girdik. Deyir ki, sayğacın başlanğıc dəyərini doğru daxil edin. Doğrudur, yaxşı, daxil eləyək də. 0, 0, 0, 3-3 getdi. 0, 0, 0, 3-3 getdi. 876. Başlanğıc dəyəri bu olsun. Deyir, son dəyərini də səhv. Mesajımız səhv deyir burada. Son dəyərini doğru daxil eləyək. Nəysə, növbəti dəfə run eləyəndə proqramımızı, onda bu mesaj düz çıxacaq. Son dəyər 0, 0, 0. 0, 0, 0, bu da olsun 999, belə. So, məndən əl çəkdi axır ki, bütün hamısını qəbul elədi. İndi demək olar ki, hər şeyimiz hazırdır, yəni datalarımız, müştəridən bütün dataları alırıq problemsiz, ondan sonra artıq hesablamalarımıza rahat şəkildə keçə bilərik. Hesablamalarımızı, bax, buradan başlayıb eləməyə.
deyirəm ki, şərtimiz necə idi? Şərtimiz o idi ki, biz deməli əhali üçün ayrı tarif, commercial üçün ayrı, bir də sənaye üçün ayrı tarif, tariflə, yəni biz borcu hesablayırdıq. Ona görə hər birinin hesablamasını ayrı-ayrı şərtlə, ayrı-ayrı yerlərdə eləməliyik. Onun üçün if yazıram. If kateqoriya bərabərdirsə, eğer müştəridirsə, əhalidirsə, onu bu ifin içərisinə girəcək. Hələ ki, içinin hesablamasını yazmıram deyə boş saxlayıram, pass yazıram bura. Pass keywordu yadımızdadır da, ifin içini boş saxlamaq üçün pass yazırdıq ki, interpretator error verməsin. JavaScriptdə belə işarələr var idi deyə, içinə heç nə yazmayanda error almırdıq. Çünki daxili blokun harada başlayıb, harada bitməyini bilirdik. Amma Python'da ifin içərisini və yaxud da daxili bloku olan hər bir şeyin içərisini boş saxlamaq üçün sərhədlər olmadığına görə bura bir pass yazmaq lazımdır ki, interpretator error çıxartmasın. If ikinci şərtimi yoxlayıram. Kateqoriya bərabərdir. Commercial. Bunu da hələ ki boş saxlayıram. If kateqoriya bərabərdir i industry. Industry üçün də ayrı hesablama eləyəcəm. 3 dənə belə şərti qoydum. İndi gəlin əhali üçün hesablamamızı eləyək. Kateqoriya R olsa nə hesablayıram? Mütləq sayğacın başlanğıc dəyərindən son dəyərini götürüb icra eləyirəm. Hə dostlar, bir məsələ də var. Sayğacın dəyərini inputla götürdüyümüzə görə nə olsun ki, isnumerik olub olmadığını yoxlayırıq. Amma yenə də dəyişənin içində string olaraq qalır həmən dəyərlər. Biz onu hesablamada istifadə eləyə bilməyəcəyik. Yəni, üzərində riyazi əməliyyat eləyə bilməyəcəyik. String daxı. Demək ki, bunu bir dəfə də şeyə çevirməliyik. Integerə çevirməliyik. Gəlin bu while-ların else hissəsinə yazaq. Əgər sayğacın dəyəri səhv daxil olunubsa, onda girib bir də təzdən soruşuruq. Yox, səhv daxil olunmayıbsa, tam bizə lazım olan şəkildə daxil olunubsa, onda bura false olduğuna görə while-ın else-inə düşəcək də. Sayğac başlanğıc, int, sayğac başlanğıc. Özünü götürüb integerə çevirib özünə mənimsədirik. Bunu da onun kimi sayğac son, int, sayğac son. Və tam artıq əminik ki, biz burada rahat hesablamalarımızı eləyəcək və error almayacaq. Çünki sayğacın başlanğıc dəyərini də son dəyərini də integerə çevirdik. Deyirik, şərtdə bir məsələ də var idi, onu da deyim. Sayğacın bir dənə göstəricisi, yəni ki, deyək ki, 876 başlanğıc dəyərdir, 886 da son dəyərdir. Gəlin belə çıxaq da. Sayğacın fərqi nə qədərdir? 10 elədi də, düzdür mü? Sayğacın hər bir göstəricisi 10 qallon deməkdir. Yəni, 10 aldıqsa, sayğac göstəricisi 10 aldıqsa, bu 100 qallon deməkdir. Bunu da yadımıza saxlayaq. Şərtdə, yəni onu qeyd eləmişdim, sadəcə oxumadım o hissəni ətraflı. Bu da, yox, tərsinə. Sayğacın hər bir rəqəmi 10 qallon suya bərabər. Hə, düzdür, düzdür. Sayğacın hər bir göstəricisi 10 qallon suya bərabərdir. Düz demişəm. Yəni ki, bir aldıqsa fərq, bir sayğac göstəricisi qədər su işlətmişsə, bu 10 qallon deməkdir. Bunu yadımıza saxlayaq. İndi mən başlanğıc dəyərdən sayğac başlanğıc çıxılsa, daha doğrusu sayğac son çıxılsın sayğac başlanğıc
sonu əvvəldən, son göstəricini əvvəlki göstəricidən çıxıram, yerdə qalan fərqi yazıram fərq dəyişəninə. Bununla da sayğacın istifadə olunma şeyini tapdım da, nə qədər istifadə olunur. Artıq borcu hesablaya bilərəm. Amma əvvəldə belə bir şey demişdim. Demişdim ki, ola bilsin ki, müştərinin sayğacı artıq neçə illərdir işləyir və sona qədər gəlib çatıbdır da 999.999.997-dir başlanğıc dəyər. Sonra 3 dəfə fırlanandan sonra bu sıfırlanırmı? 4 dəfə fırlanandan sonra sıfıra düşür. Hələ bir əlavə də işlədirəmsə artıq sıfırdan başlayır getməyə. Yəni son göstərici daha doğrusu başlanğıc göstəricisi belə olub, son göstərici olsa, belə olsa da, yəni son göstərici 5 olsa, bu o demək deyil ki, adam 999 milyon qallon su işlədi. Yəni adam bankrot eləməmək lazımdır. Onda başa düşmək lazımdır ki, sayğa sıfırlanıb, əslində nə qədər işlədib? 3 oradan, 5 də buradan, 8, 80 qallon su işlədib bu adam. Ona görə biz fərqi hesablayanda ona fikir verməliyik. Əgər sayğacın son dəyəri sayğacın başlanğıc dəyərindən kiçikdirsə, bu da o deməkdir ki, son dəyər, daha doğrusu başlanğıc dəyər axırlara yaxın olubdur deyə, son göstəricidə artıq sıfırlanıbdır da. Tərsinə çıxmalıyıq. Fərq, sayğac, başlanğıc, çıxaq, sayğac. Yox. Tərsinə çıxmamalıyıq. Sayğac, başlanğıc, maksimum göstəricidən sayğac, başlanğıcı çıxırıq. Onun da üzərinə gəlirik sayğac, son. Bax, belə hesablayırıq. Əgər şotçik sıfırlanıbsa. Yox, əgər son göstərici ilkin göstəricidən çoxdursa, demək ki, hələ ki sıfırlanmaya doğru getməyib. Ona görə fərqi normal qaydada hesablayırıq. İndi borcumuzu yazaq. Borc. Adi əhali 5 dollar pul verirdi, işlətsə də işlətməsə də də bir ay ərzində 5 dollar ödəyir. Və hər işlətdiyi 10 qallona görə 0.00 10 mində 5 sent pul ödəyir. 5 dollarımızı borc nağdı yazdıq. İndi gəlin fərq vurulsun 0.10.5 sentə və borcun üzərinə gəlirik. 5 dolların üstünə gəlirik. Residence adi əhalinin borcunu artıq hesablanmış olur. Və gəlin bu iflərdən də kənarda sizin borcunuz cəmaata borcunu göstərir. İndi run eləyirəm təzdən. Müştəri ev, başlanğıc dəyəri sayğacın 897, son dəyəri 900, nə bilim, 12 olsun. Deməli, neçə qallon su işlətmişəm? 897, 912-dən onu çıxanda nə eləyir? Nə eləyəcək? 15. 15, bəli, 15, onu da ona vuranda eləyir. Aa, mən burada 150. Ona vurmamışam. Burada bir dəfə də ona vurmaq lazım idi. Yəni, fərqi ona vurub qallonu tapmaq lazım idi. Hər qallona da bu qədər pul ödəməlidir də. Hətta bunu belə azaldı da bilərik. Ona vurmağa ehtiyac yoxdur belə. Gəlin proqramımızı təzdən dayandırıb, təzdən işə salaq. Mən üzr istəyirəm. Orada borc bərabər 5-dən sonraki var, 27-ci. Plus bərabər bu qon başa düşməliyim. Fərqdən qabaq bu qon.
Bu kısa kısa üstə gəlin. Belə bu başa düşülür əsas odur. Hə, belə yazanda başa düşülür. Hə, bildim, başa düşdüm. Hə, o elə bir ki bunun qısa yazılışıydı da. Bu yazılış bayaqçının qısa yazılışıdır. İlk dərsimizdə deyəsən bunu keçmişdik. Ha, təzədən daxil edirəm. 000 000 897 000 000 912 150 qallon su işlədəcəm. Onu da 5 qəpiyə vuranda, hətta daha az, 5 dolların da üstünə gələndə görək borcumuz nə qədər eləyəcək. Oba, 5 dollar 7 sent pul elədi. 5 dollar 7 sent bizim borcumuz var. İndi gəlin o Şoçikin son göstəricisi məsələsindən baxaq. Yenə əhali deyirəm. Bu dəfə Şoçikin gəlib sona doğru yaxınlaşıb da 997. Sonluq belə olsun. Başlanğıc artıq sıfırlanandan sonra hələ ondan da sonra bir 12 qallonda onu da işlətmişəm. 3 oradan yenə eyni borc yazmalıdır. Çünki 3 qallon burdan işlətmişəm, sıfırlanıb, təzədən 12 də işlətmişəm. Ümumi 15 eləyir mi? 15 də nə demək? 150 qallon deməkdir də. Deməli mənim borcum yenə 5 tam 7 sent. Mində 75 sent eləməlidir də. Sayğacın son dəyərini doğru daxil edin. Burada nə isə səhv yazmışam, ola bilər. 1 2 3 1 2 3 1 10 dəyərini göstərir. Çox düz hesabladı. Amma mən bax bu yoxlamanı eləməsəydim. Sayğacın son göstəricisi fərqini hesablamasaydım. Yəni ilk adamın ağlına gələn nədir? Son göstərici başlanğıc göstəricidən çox olduğuna görə son göstəricini başlanğıcdan çıxsan fərqi tapıram da. İndi gəlin bu halı bir də təzədən yaşayaq. Görün mənə nə qədər borc yazılacaqdı əgər onu nəzərə almasaydım. R 1 2 3 1 2 3 1 2 3 1 2 3 1 2 3 1 2 3 Amma mənfi yazdı. Hələ Azərsu mənə borcludur bu qədər. 4 milyon dollar Azərsu mənə borcdu qaldı. Mənfiyə düşür. Aydın da çox səhv hesabladı da. Amma halbuki orada sayğacın son göstəricisi faktoru var idi deyə mən belə hesabladım. Eyni şeyləri indi gəlin commercial üçün eləyək. Demək olar ki, fərqi bunda da eyni tapırıq. Eyni tapacaq. Borç. Əhali 5 dollar işlətsə də işlətməsə də ödəyirdi. Commercial isə 1000 dollar ödəyirdi. İşlətsə də, yəni bir qallon belə işlətsə, yəni 1000 dollarını verməlidir. Amma o 1000 dollar nə vaxta qədər keçərlidir? 4 milyon qallona qədər. Yoxluyuram, əgər fərq 4 milyon qallon eləməsi üçün fərq 400 min göstərməlidir. Çünki sayğacın bir göstəricisi 10 qallona bərabərdir. Əgər fərq 400 mindən çoxdursa, onda borcun üstünə fərq çıxılsın 400 min, yəni 4 milyon qallondan artıq nə qədər işlədibsə, onu hesablamalıyam da. Fərqdən 400 mini çıxıram, yerdə o artıq işlədilən suyu tapıram. Onu da vururam, neçə idi tarif? 0025 idi. Amma sayğacın bir göstəricisi 10 qallon olduğuna görə, bir də belə ona vuranda bu sıfırların biri aşağı düşür də, belə yazıram. Hətta bunu belə möhtərzəyə alaq ki, eyni riyaziyyatda da riyaziyyatdakı kimi proqramlaşdırmada vurma əməliyyatının prioriteti çıxma əməliyyatından çoxdur.
daha yüksəkdir. Ona görə birinci vurma əməliyyatı yerinə yetiriləcək, sonra çıxılacaq. Amma bizə lazımdır ki, birinci çıxılsın, sonra vurma əməliyyatı olunsun. Ona görə mən çıxma əməliyyatını mötərizədə yazıram ki, birinci çıxılsın, sonra vurulsun. Bundan da daha doğrusu müəssisənin borcunu tapdım. 400 mindən kiçik deyilsə, elə 1000 dollar böyük deyilsə, artıq işlətməyibsə, onda 1000 dollar olacaq borcu. Bir qalon belə işlətsə, yəni borc 1000 dollar göstərəcək. Yox, artıq olsa bu ifə girdiyinə görə artıq, həmən o artıq hissəni də hesablamış oluruq da. Gəlin, indi təzdən ran eləyək. Müştəri kodu bu dəfə C daxil eləyirəm. Sayğacın başlanğıc dəyəri. Necə edək ki, 400 mindən artıq olsun? Başlanğıc dəyərini verirəm 1. Son dəyərini verirəm 5. 400.005. Bu 400.000'dan artıq olacaq. Ona görə borç gördünüz 1000 dollardan artıq elədi. 1000 dollar və yerdə qalan o 40 qallonu da hesabladıq, 1 sent elədi və borca yazdıq. Yox, kiçik olsaydı. Kiçik olsaydı, onda heç bir problemimiz olmayacaqdı da. Min dollar. Vəssalam. Borcu 1000 dollardır. İndastrini də o şəkil. Amma bir şeyə diqqət eləyin burada. Bəzi kodlarımızda təkrarlamalar elədik. Onlar hansı kodlar idi? Sayğacın fərqini tapmaq. Sayğacın fərqini burada da eyni şəkildə tapdım. Burada da eyni şəkildə tapdım. Elə bil ki, kodu copy-paste elədim. Proqramlaşdırmada belə bir qayda var. Don't repeat yourself. Try qaydası. Belə yazılır. Try. Don't repeat yourself. Özün-özünü təkrarlama qaydası. Ama belə təkrarlanan kodlarımız varsa, onu optimallaşdırmalıyıq daha doğrusu. Götürürük sayğacın fərqini kənarda hesablayırıq. Kodumuz daha qısa yığcam oldu. Bir dəfə bütün hallar üçün onsuz da sayğacın fərqi hesablanmalıdır da bütün kateqoriyalar üçün. Ona görə bir dəfə hesablayırıq, sonra girib borcumuzu başlayırıq yazmağa. İndi industry, sənaye üçün də tez borcumuzu hesablayaq. Sənayenin başlanğıc borcu 1000 dollardır. Deyir qardaşım, elə işlətsən də işlətməsən də 1000 dolları verməlisən. Yox, fərq 400 mindən böyükdürsə və 10 milyon qallon neçə eləyir? 4 milyon qallon 400 min eləyirsə 10 milyon 1 milyon sayğac göstəricisi eləməlidir. 1 milyondan 1 milyon Python dilində eyni dəyişəni bu şəkildə yoxlaya da bilirik. Bu şəkildə yoxlaya bilirik. Bu əndi əvəz eləyir yəni. Daha qısa yoxlanır. Fərq, əgər 400 mindən böyükdürsə və 1 milyondan kiçikdirsə, deməli, borcun üstünə 1000 dollar da gəlirik. Və yaxud elə borcu birbaşa 2000 yaza bilirik. Çünki 400 mindən 4 milyon qallondan 1 qallon belə artıq işlətsə, artıq 2-ci 1000 dolları verməlidir. Yox, if fərq 10 milyon qallondan böyükdürsə, yəni 1 milyon sayğac göstəricisindən böyükdürsə, böyük və bərabərdirsə, yoxsa burada bərabərliyi qoymalıdır. Yəni 10 milyondan böyükdürsə, artıq borca
Bors 2000 olur və əlavə olaraq fərq də hesablanır üstündə. Üstə gələk, fərq. Üstə gələk, 1 milyon fərq çıxılsın, 1 milyon vurulsun, 0.025. Əslində, tarif belə idi, sadəcə sayğac göstərisini bir də ona vurmalıydıq deyə burada bir dənə 0 düşür. Və salam, bunun da borcu rahat hesablandı. Fərq çıxılacaq 10 milyondan, 1 milyondan, yerdə qalan nə qədər artıq 10 milyondan artıq işlənibsə, onun borcu hesablanacaq, 2000-in üstünə gələcək. Təzə borcumuzu alırıq. İndi proqramımızı run eləyək. Orada mənim 1 milyon yazmışsa, 10 milyon yox, 1 milyondur o. Nəyə görə 1 milyon yazmışam? Çünki şərtdə deyir ki, 10 milyon qallondan artıq işlədərsə. Sayğacın bir göstəricisi 10 qallon olduğuna görə 1 milyon sayğac göstəricisi elə 10 milyon qallon deməkdir. Ona görə 1 milyon yazmışam. Aydındır. Yəni, bir sayğac göstəricisi 10 qallon deməkdir. Deməli, 1 milyon sayğac göstəricisi 10 milyon qallon deməkdir, də? Aha, run eləyək. Ups. Səhvimiz haradadır? Hə, buradadır. Fikir verirsiniz, indentation problemi var. İlsi düz yazmamışam, if-in ilsini. Müştəri kodunu daxil edin. Bu dəfə industry deyirik biz. Deyirik ki, qardaş, mən müəssisəyim, istehsalatım. Daxil elədik sayğacın göstəricisi 1 olsun, başlanır. Son dəyəri də 1, 2, 3. Bu da 10 milyon qallondan çox edir. Borcumuz, son dəyəri düz daxil eləmədim. Belə. Borcum 2002 dollar 495 sent elədi. 4 sent nə qədərsə də elədi. Aydındır. Proqramımız hazırdır. Artıq biz bunu belə hər dəfə run eləyəndə heç kodlara baxmağa ehtiyac yoxdur da. Burada proqramımızı run eləsək, kalkulyator başlayacaq işləməyə. Sonda bir dənə də əlavə eləmək istəyirəm mən. Əslində, tapşırığın şərtində onu deyirdi bizə. Deyir ki, proqramımız müştərinin borcunu göstərəndən sonra dayanmasın. Soruşsun ki, davam etmək istəyirsiniz ya yox. Adam desə ki, hə, davam etmək istəyirəm. Onda bir də başdan təzdən, bəlkə adam indi başqasının borcunu hesablamaq istəyir. Başdan geçsin təkrar. Yox, adam yox desə, desə ki, yox, davam eləmək istəmirəm, onda proqramımız dayansın. Bunu da necə eləyə bilərik? O üçün funksiya lazım deyil. Bəli, funksiyaları keçməmişik deyə, ona görə bu qədər uzun sətir kod yazmaq məcburiyyətində. Mən əslində funksiyasız bu dəqiqə qutarmışam. Sizdən biraz bağımsız işlədim, dedim, görüm özüm yaza biləcəm. Ebi yox, Yazdım işləyir. Funksiya ilə yazmışsınız? Necə? Funksiya ilə yazmışsınız? Yox, ben funksiya bilmirəm, ona görə. Keçdiklərinizlə yazdım. Əla, işlədi yəni? İşlədi, yazdım. Prost, mən float daxil eləməmişim deyə, orada tam ədədlər cavab olaraq qaytarır. Hə, problem yoxdur. Yəni, niyə tam ədəd qaytarır? Əslində, çünki biz, hə, borcu yəqin 25 sen, yəni floata vurmamışız ona görə. Yox, vurmuşam. Əslində, source kodu ata bilərəm. Məndə source kod çox genişdir. Bura yığışar, sığışar. Olar, e-mailim var da, amma sözlə sizdə. E-mailimə göndərin, mən... Yox, bura atmaq olurmuş bildiyim qədər. Amma çox geniş alındı. İstəyirsiniz onu ikinci bir səhifə yaradıb, oraya yapışdıra bilərsiniz. Yaxşı, indi bir dənə mən bunu da tam mümkünlaşdırayım. Ondan sonra sizin kodlara baxaq. Proqramımız interpretator kimi fikirləşədi. Yuxarıdan aşağı icra eləyə gəldi.
artık borcu gösterenden sonra bundan sonra kod olmadığına göre programımız interpretator əməliyyat sisteminə deyir ki, "Fisyo, mən işimi qurtardım." Exit eləyir. Ona görə əməliyyat sistemi təzədən qayıdırıq terminala da, yəni ki, əməliyyat sistemi artıq proqramı dayandırır. Bir də təzədən icra eləmək üçün run-a basmaq lazımdır da, run eləmək lazımdır təzədən. Amma biz bu qədər Azər müəllim zəhmət olmasa şəkil çəkməyin. Ya silin. Üzr eləyə səbəbiyim. Deməli, nə edirik? Ümumi bütün bu kodları yoxdur, müəllim, o tez-tez olur. Bütün bu kodları biz bir dənə while-ın içərisinə salsaydıq, true, while true. Soldan hamısına məsafə qoyuram ki, bu while-a aid olduğu bilinsin də. Bizim proqramımız heç vaxt dayanmayacaqdı. Borcu yazandan sonra bir də əvvələ qayıdacaqdıq, bir də başdan, bir də başdan. Ta ki, məcburi dayandırmayana qədər biz proqramımızı eyni şeylər, yəni borc göstəriləndən sonra bir də başa qayıdacaqdıq. Niyə? Çünki infinity loop-un içərisinə, infinity while-ın içərisinə qoymuşuq kodlarımızı. Amma mən sonda, while-ın axırında, daxili blokunun axırında istifadəçidən soruşsam ki, davam etmək istəyirsiniz və bura bir dənə y-m kimi bir podkaskada belə istifadə proqramlar çıxıb olubdur da, qarşınıza yəqin çıxıb dəfələrlə ki, sizdən soruşur, davam etmək istəyirsiniz, yoxsa yox. Y-m-i onu daxil eləyin, bax belə yazırlar. Deyib, daxil elə, mən bilim. Əgər istifadəçi y-m-i basırsa, if sual bərabərdirsə y, bu da o deməkdir ki, istifadəçi davam eləmək istəyir. Yəni, başa qayıtmaq lazımdır. Continue deyirəm, artıq getdik əvvələ. Ils, ya da il if sual bərabərdirsə n, istifadəçi n-ını basıbsa, onda break. While true infinite loop olsa belə, mən onu məcburi break elədim. Və yaxud elə birbaşa if sual bərabər də n-dirsə, break elə, onsuz da n-nı yazmayıbsa, elə bil ki, yes demək istəyibdir də. Bu if-ə girmədiyimizə görə, break olmadığına görə elə əvvələ qayıdacaq. Continuous-uz belə əvvələ qayıdacaq. Çünki bundan sonra bir kod yoxdur də, məcburi da sonudur deyə daxili blokun əvvələ qayıdacaq. Və salam, proqramımızı belə yekunlaşdırmış olduq. Hətta bir dənə də print yazaq. Bye. Sıxmamışdan qabaq, biz sağ olaşaq da. İndi run eləyirəm. Soruşur məndən, müştəri kodunuzu daxil eləyin, deyirəm ki, R. Başlanış dəyər 0000001. Son dəyər. Deyir ki, sizin borcunuz 9 dollar 99 sent. 5 dollar elə məcburi ödəniş idi. Yerdə qalan 4 dollar 99 sent də su işlətmişəm. Bax, soruşur məndən. Davam etmək istəyirsiniz. Proqramım çıxmayıb, dayanmayıb. Davam etmək istəyirsiniz. Yazıram yes. Hop, getdi bir də başa. Müştəri kodunuzu daxil edin. Harada soruşurduq onu buradan? Lap başdan getdi. İndi bu dəfə deyirəm commercial. Sayğacın başlanğıc dəyəri 0000001. Deyir, sizin borcunuz 1000 dollardır. Amma yenə soruşdu. Çünki gəldi, ən sona çatdıq. Burada soruşur məndən. Mən də hər dəfə n əvəzinə y yazıram. Ona görə bu ifə girmədiyimizə görə while bizə əvvələ qaytarır. İndi bu dəfə n yazacağım. Girdi, sağ ol dedi və çıxdı. Belə. Bununla da biz proqram yazmış olduq. Fərqli, yəni öyrəndiklərimiz artıq bizə imkan verir ki, Palaçın proqramlar yazaq. Sərbəst işləyən proqramlar yazaq. Elşad bəy, belə baxıram, yazdığınız proqram kompakt, artıq bir element yoxdur, yorucu bir
forması da yoxdur, qəşəkdir. Yəni mənim xoşuma gəldi. Bunu biraz incələmək üçün siz sonra bunu fayla çevirə bilərsinizmi? Əlbəttə, mən bunu elə dərsin videosu ilə bərabər e-maillara göndərəcəm. Azərsi bunu görsə vallahi sizi çox istəyər, deyər ki, vallahi bizə çox yaxşı pul qazandırarsınız. Yəni ki, burada Azərsi yox, Azərsuda da yəni yaxşı proqramlar yazıblar onlar. İndi bilmirəm özləri necə işləyirlər. Amma yaxşı proqramlar var onların. Hə, nəysə. Çox siyasi məsələlərə girməyək. Bu biraz milli məsələ idi. Hə, yəni mən biraz elə şeylərdə həm çox tolerantam, həm də çox radikalam. Yəni ki, çalışıram qaçım, amma beynimin bir nöqtəsinə düşəndə çox radikal oluram da mən. Ona görə istəmirəm o şeyi oyandırım özümdə. Ona görə deyirəm ki, hə, yaxşı. Antrakt kimi həmin ki, dedim sadəcə. İndi hə, bu kodları göndərəcəm mütləq sizə. İndi baxaq Emin bəyin yazdığı proqrama. Dostlar, fikir verdinizsə, bax, mən bu proqramda bilmədiyimiz heç bir şey istifadə eləmədim də. Görürsünüz, hər şeyi bilirik. Integerə çevrilmə, data tiplər, stringlər, iflər, looplar. Öyrəndiyimiz hər şeyi istifadə elədik. Bütün proqramlar belədir. Arxada yəni bildiyimiz bu baza biliklərdən istifadə olaraq proqramlaşdırır. Bu indi terminalda işləyir də. İstəsəz indi biraz çox vaxt sərf elərik. Sabah eyni şeyi JavaScript-də eləyərik. Web browser-da, yəni görünüşlə eləyərik. Orada da fərqli heç nə yoxdur. Bir şirkət sizdən belə bir proqram istəsə təxmini dəyəri nə qədər? Bilmirəm ki. Bu proqram nə proqramdır ki? Bu elə belə sadə bir şeydir. Bilmirəm. Məlim, bir sözü oruşa bilərəm. Buyurun, buyurun. Sizin bu yazdığınız indi bu Python'dır. Bəli, bu Python kodlardır. Yox, yazdığınız pəncərə nə pəncərəsidir? Bu Visual Studio Code-dur da, editordur. Biz demişdik də, proqramlarımızı fayla yazırıq. Bu fayl, azersu.py adlı fayla yazdım mən bütün kodlarımı. Amma nə vasitəsilə? Visual Studio Code vasitəsilə. Bu editor fikir verirsiniz, necə gözəl mənə rəngləndirmələr edibdir də. Bəli. Stringim hardadır, inputum hardadır, variable adları, while-ın görsüz özünü qırmızı eləyib, şərt hissəsini göy eləyib və s. Belə maraqlı rahatlıqlar verir. Hətta fikir verdinizsə kod yazanda mən başqa əlavə şeylər də edirdi də. Variable adını yazan kimi, məsəl üçün sa yazan kimi artıq sayğac adlı variable-larımı mənə verir. Çox vaxt sərf eləmirəm. Yəni Visual Studio Code adi editordur, mətn redaktorudur. Sadəcə proqramlaşma üçün nəzərdə tutulmuş mətn redaktorudur. Yəni mən bu kodlarımı götürüb adi nə bilim text editor tapaq. Adi text editorda yazsaydım adi, hətta bunun Mac-ın text editoru da rəngləyilmiş. Yəni siz götürüb Windows-dakı o notepad var, adi bloknot da. Orada belə yazıb save eləyəndə axırına .py qoysaz, eyni şey eləmiş olursunuz. Götürüb, yəni yenə də interpretatora versəz, proqramı icra eləyəcək. Sadəcə bloknot bizə bu tip rahatçılıqlar vermir deyə rəngləndirmələr falan. Ona görə orada yazmaq, proqramı orada yazmaq çox çətindir. Hətta insanlar vaxt olub ki, terminallarda kod yazıblar. Yəni ki, heç grafik user interface-li əməliyyat sistemləri olmayan vaxtlarda, hətta indi də elə yazanlar çoxdur. Götürüb terminalda olan editorlardan istifadə ediblər. Misal üçün, Nano deyilən bir editor var. Bunun vasitəsilə mən götürüb kodlarımı fayla yazdım. Nano elə bil ki, notepad-in, bloknotun terminal versiyasıdır. Nano, nano nə idi o? Azersu.py. Fikir versiz nano ilə açdım. İçərdəki kodlarım falan hər şeyi görürəm.
İstəsən buradan həmin faylımı yazmağa davam edə bilərəm, amma terminaldır da. Yəni ki, burada nə mouse işləyir, nə rahat imkanları var. Save eləyib çıxıram. Sanki elə bil digər bu da editordur. Siz dediyiniz saytdan o videoya baxaraq o Python proqramı işlədim. Çox əlləşir, amma orada bir dənə qara ekran açılır, şəhsdir, başqa heç bir şey gəlmir. Qara ekran açılır, başqa heç yerə girmir. İstəsəz, indi çox gecdir, mən özüm də çox yorulmuşam da. Sabah dərsdən sonra siz elə çıxmazsınız, mənə deyərsiniz ki, bəs məndə problem var. Sabah elə dərsdən sonra sizə link göndərəcəm, Zoom link. İkimiz qoşularıq və mən sizin kompüterə baxaram, görüm. Problem nədədir? Olar? İnşallah, olar. Bugün biraz yorğunam da, beynim uca yoruldu, üzrlə hesab edin. Sabah baxsaq, olar. Olar mı? Olar müəllim, gözü olar. Yaxşı. Çox sağ olun. Dəyməz, təşəkkür edirəm. Allah kömək olsun. İndi Emin bəyin yazdığı koda baxaq, heç onun yaddan çıxdı. Baxaq görə Emin necə yazılır. Aha, Emin bəy də ilk başda deməli 3 kateqoriya yaradıb, list yaradıb, RCI, price 0, kateqoriya müştəri kodunu daxil edin, while kateqori not in list kateqori düzdür, yoxluyor və təzdən daxil eləməyi dəfələrini istəyir. Counters, input sayğacın başlanış dəyərini daxil edin, while not düzdür, eyni qaydada. Aha, counter belə, while not düzdü. Print ilə iki dənə məsafə qoymuşuz, əla. If int counter kiçikdir, int, yəni son dəyər, daha doğrusu başlanğıc dəyər sondan kiçikdirsə, onda normal şəkildə çıx. Bəs tərsinə olarsa, onu nəzərə almamışsınız. Yox, nəzərə almışam. Prosta kodum mənim abstrakt deyil də, yəni ki, heç nə bir-birindən asılı deyil. Deyilsə, digər variantlarını da orada yazmışam. Biraz uzun yox. Hamısını göndərməmişsiniz onda kodu. Aa, hamısı gəlməyib. Yəni, mən... Belə kodu sizə harada ata bilərim onda? Mən... 25-ci sətirə qədər. 25-dən sonrakını kopyalayın, mənə göndərin onda. Əslində, ora, hamısını atmışam. Amma tam kod düşmür. Price-də dayanır orada. Mən sizin e-mailinizi atsam bəs? Hə, e-maili atın, mən baxım. Yəni, belə götürəndə gedişat düzdür. İçəridə hesablamada bir dənə o dediyim kimi də sayğac, əgər son dəyərinə tam belə yaxınlaşıbsa, o halı nəzərə almamışsınız. Borç yazacaq. Ya Azərsuya yazacaq, aha, ya müştəri. Attım. Kod... Mətin olaraq attım bu arada. Hələ kontrol edək, rahat olsun. Hə, indi tamdır, bax. Əgər, aha, counter belə olsa, burada siz təkrarlamalar eləmişsiniz. Ya bilsəydim çox minimum yazardım. Bəlkə 25 sətirə bəlkə. Yəni şeyin elə bil sayğacın göstəricisindən asılı olaraq hər dəfə müştərini yoxlamağı siz 2 dəfə 3 dəfə, yəni 2 dəfə copy paste eləmisiniz də, belə deyim. Eyni şeyi kopyalamışsınız. Ona görə yenə də proses bir proses olacaq. Yəni orada hər iflərə bu if çox if. O heç. Yəni ki onsuz da bir if, ifin bir şərtinə girəsiniz ya da insə girəsiniz. O heç. Amma öz kodunuzu elə bil çox sətirli eləmişsiniz də. Sabah gün yəni belə yəni try qaydasını pozmusunuz. Try qaydası nə idi? Don't repeat yourself. Bu sözün baş hərfləri try. Yəni özün özünü təkrarlama.
bu proqramlaşmada həmişə çalışıb bunu əməl eləmək lazım. Əgər təkrarlanan bir şey varsa... Qabama challenge-da qoymuşdum ki, müəllimdən qabaq bitirmirəm. Hə, başa düşdüm, başa düşdüm. Amma dediyim kimi, yox, siz çox düzgün eləmişsiniz. Nəyi düzgün eləmişsiniz? Biz çalışırıq ideala qaçaq həmişə. İdeal olsun, başdan elə ideala qaçmağa çalışırıq. Amma siz tam startup məntiqindən yanaşmışsınız. Əsas odur ki, MVP-ni çıxardı, necə idi MVP-nin açılışı? Model view... Yox. MVP, minimal viable product. Yəni, kiçik, yaşaya bilən produkt məhsul ortalığa qoyum. Optimal olmasa da olar, əsas odur ki, iş görsün. Hə. Birinci işi ortalığa qoymuşsunuz, optimal olmasa da. Amma sonradan optimallaşdırmaq lazımdır yəni. Əvvəldən ideala qaçmaq lazım deyil. Onu düz eləmişsiniz. Əsas odur işləsin. Mənə də qabaq yazdınız, qurardınız, işlədi də. Amma sonradan mütləq onu yavaş-yavaş təkmilləşdirmək lazımdır. Qabaqda funksiyalar da keçəcək, başqa şeylər də keçəcək. Əlbəttə. İnkişaf edir. Bu qədər. Rekordu stop eləyirəm.